Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günlərin mən çox dadlı, ləzzətli Ramazan pilesi hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 2 stəkan illik su, 1 yemək qaşığı şəkər tozu, yarım yemək qaşığı maya, və yarım yemək qaşığı da duz əlavə edib qarışdırıram. Mayanı suda həll etdikdən sonra 6 stəkan ələdiyim unu az-az əlavə edib yoğururam. Ələ yapışan xəmir olmalıdır. İndi isə masanın üstünə un səpib xəmiri toparlayacağım. Xəmiri toparlayıb bitirdim. İndi isə qabın içərisinə yerləşdirib üstünü streç klonka ilə bağlayacağım ki, mayalansın deyə. Artıq xəmir mayalanıbdır. İndi isə streç klonkanı açıb xəmirin içərisində olan havanı çıxardacağım. Xəmirin içərisində olan havanı aldım. Xəmirin içərisində havanı almasaq, içərisində maya qoxusu gələ bilər. Və indi yenidən masanın üzərinə un səpib xəmiri toparlayacağım. Xəmiri ortadan iki hissəyə ayıracağım. İndi isə kündə halına gətirirəm xəmirləri. Xəmirləri kündələdikdən sonra 10 dəqiqə kündə halında mayalanmalıdır. İndi isə yağlı kağız sərdiyim soba listinin içərisinə un səpirəm və kündəni yerləşdirib əlimlə yayacağım. Xəmiri yayıb bitirdim. İndi isə 10 dəqiqə yenidən soba listində gözlədirəm ki, biraz mayalansın deyə. Bir kasanın içərisinə 2 yemək qaşığı qatıq, 1 ədəd yumurtanın sarısını qarışdırıb xəmirin üzərindən çəkirəm. Xəmiri bu cürünə əlimlə şəkilləndirirəm, yumurtanın sarısına batırıb.
Xəmirə forma verib bitirdim. İndi isə yumurtanın sarısını xəmirin hər tərəfinə fırçayla çəkirəm. Yumurta sarısını çəkib bitirdim. İndi isə qara çörək otu, ağ küncüt səpirəm üzərinə. Öncədən isitdiyim 200 dərəcəli sobada 45 dəqiqəyə bişirəcəm. Artıq pidelərim bişibdir. Çox gözəl, çox möhtəşəm alındı. Ramazan süfrələrinin olmazsa olmazı sadə pidelər hazırladım. Hazırlayacaq olanlara öncədən müş olsun deyirəm. Və kanalıma hələ də abunə deyilsinizsə, abunə olub. Və zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı bəyənibsinizsə, bəyənmə işarəsinə toxunub, like edin və videolarımı yaxınlarınızda paylaşın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.